Assalomu alaykum, hurmatli televizor ko'kchilar. Uyg'ur televiziyasining kundalik xabarlarini ko'rishingizni qarshi olamiz. Uyg'ur kishilik huquq qonun loyihasidagi asosiy nuqtalar. Shimoliy Atlantik ahdi tashkiloti tunji qitim Xitoyning tahdidga aylanganligini e'tirof qildi. Xitoy saqchilari Yevropada tunji qitimlik askariy mashqni boshladi. Putin Amerikani olam bo'shliqda harbiy harakat olib berishni planlash bilan ayibladi. Tövende tıqtanlar xabarlarımızdan təpsili məzmunlarda bolsun. Uyğur agentliği xabarda 3. dekabr günü Uyğur kişilik hüquq qanun layihəsi Amerika Avam Palatasında mutlaq üstünlük bilən zor qələbəyə erişib, qanun bolub yürgüzülüşügə sanaqlıqlı gün qaldı. Məzkur qanun layihəsi də tövənliklə yazılğan. Xitay uzundun boyan Türkiyə xalqlarını bolubmu Uyğurlarını qatdıq bastırıb, xorlab, nazarət və çəkilimi içigə elib, dünya kişilik hüquq xitabnaməsi və münasibətli xalqara qanunlarını iğir dəpsəndi qılğan. Ondan Xitayning yaqinqi 5 yil ichida yurgizgan siyosatlarini 23 moddaga bo'lib, bir-bir vaqti, o'rni, guvochilari bilan nihoyati aniq bayon qilgan. Uyg'ur kishilik huquq qonun loyihasi rasmiy imzolanib, e'lon qilingandan keyin 180 kun ichida tovaniki ishlarni ijro qilishni boshlaydi. Ular bo'lsa, Xitoy raisi Xi Jinpingning xatoligini to'nib, lagerni taqab, kishilik huquqni kafolatlantirish, xatoligini tuzatishga chaqirish, BDT kishilik huquq oliy xodimlariga tezdan Sharq Turkistonga to'salg'usiz ziyoratga berishga ruxsat qilish, Amerika BDTda Xitoyni bu haqda ayiblash, Magnitskiy qonunni yurgizib, Xitoy hukumatı, Xitoy kompartiyasi a'zolariga, Chin Chuangu qatorliq amaldorlarga nishonliq embargo yurgizish, jinoyatlarni ayiblash, xalqaro diniy erkinlik qonuni orqali qilmishi intayin ig'ir diniy erkinlikni bo'g'ish jinoyatlarga zarur tadbir qo'llanish Amerika Sodi Ministerliki Amerika mahsulotlarining Sharq Turkistondagi vakolat organlariga mahsulot va mulozimat ta'minlashni qattiq tekshirish va cheklash. Xitoy saqchi organlari va birlik kasb, shundaydek lager, majburiy emgakka aloqador o'rinlarni qora tizimlikka kirgizish, Amerikadagi Uyg'ur qazaqlarining oila tavobatlarining tafsili uchurlarga asosan ularni Xitoy hukumatidan surishtirib qilish, ularning panohlik ishlarini qulaylashtirish, tahdid solgan Xitoy amaldorlarining mas'uliyatini surishtirib qilish, Sharq Turkistonda tijorat qilayotgan Amerika shirkati va shaxslari o'zini Uyg'ur rayoni va boshqa Xitoy o'lkalarida har qanday kishilik huquq dabsandichiligiga munosabatlik ish halqalari bilan aloqasi bo'lmasligi kerak. Erkin Osiyo radiosining Uyg'urcha bo'limining Uyg'urlarning ahvolini aynan anglatish va bu jarayonda tahdidga qarshi qaysarligini taqdirlash, Xitoyning mazkur rayondagi bostirish siyosatini maxfiy va oshkor doklad tayyorlab, uni davlat va rayon bexatarligiga bo'lgan ta'sirini baholash, O'rta Osiyo va Sharqiy Janubiy Osiyodan majburiy qaytarib etilganlarning soni Xitoyning g'oyat zo'r nazorat tizimida qo'llanilgan texnika va uning taraqqiyoti, tarqilishi, lagerni qurishga qatnashgan, ta'minlagan, uchur to'plagan barlik Xitoy shirkatlarining tizimliki dokladini hozirlash. Ijtimoiy diplomatiya doklati. Qonun ma'qullanib 120 kun ichida xalqaro Uyg'ur jamiyatlarining ahvoli va ko'limi, uchur axborot erkinligi qatorliklarda texnika va iqtisodiy jihatdan zarur yordamlar bilan ta'minlash, Erkin Osiyo va Amerika ovozi xodimlariga tahdid solgan ahvollar to'g'risida doklad tayyorlash. Xitoy hukumatı va Shanghay hamkorlik tashkilotidagi boshqa a'zo davlatlarining Uyg'urlar qaratgan soxta tashviqotlari Uyg'urlarning kishilik huquq krizisini amalbas suslashtirmoqchi bo'lgan har qanday hodisa va faoliyatlar to'g'risida baholash doklati hozirlash. Qonun ma'qullanib 180 kun ichida hamda har yili davlat mas'ul bo'lib Uyg'ur rayonidagi qayta tarbiyalash lagerlariga tutilganlarning soni, ahvoli, lagerlarning soni, o'rni, sharoiti, Xitoyning qayta tarbiyalash vositalari, majburiy emgak qatorliklar to'g'risida tafsili doklad tayyorlash. Mazkur majburiy emgaklardan manfaatlangan Xitoy shirkatlarining tizimlikini tayyorlash. Xitoyni bidikchilikda 3-chi darajadagi davlat qatoriga tushirish. Xitoyning Uyg'ur rayonidagi nazorat tizimisi va vositalari, muxbirlar va sayohatchilarning erkinlik ahvolini baholash, uning qatnashgan yuqori darajalik amaldorlar va yuqori darajalik texnik xodimlarning tizimlikini tayyorlash. Amerika, Xitoy va Islom hamkorlik tashkiloti a'zo davlatlari bilan bu kishilik huquq dabsandichiligini tuzishda diplomatik rol o'ynash qatorliklar tafsili va sistemalik yozilgan. Төртінші декабр күні Шимали Атлантик әхді тәшкілаты тұнжы қытым Қытайның өзлерге тәдіт пайда қылуатқанлығыны итарап қылған. Франция агентлігінің хәвер қылышча, Шимали Атлантик әхді тәшкілатының баш катыпы Джейнс Столтенберг, Xitoyning barg'an seri ish berayotgan harbiy kuchi boshqurilgan bombalarning Yevropa va Amerikaga yetib boralaydiganligini bildirib, uning ittifoqdosh davlatlar o'rtaq taqobil turishga tegishli bir xirsqa aylanganligini ilgari surib, Xitoyning dunyodagi ikkinchi cho'ng harbiy hamchotqa ega davlat ekanligini yaqindan beri o'zining nurg'un yangi va zamonaviy iqtidorini namoyon qilayotganligini, Yevropa va Amerikaga yetib boralaydigan uzun masofalik boshqurilgan bombalarni o'z ichiga olganligini ta'kidlagan.
Şimali Atlantik Əhdi Təşkilatı'a əza dövlətlərinin başlıqla yığını 3-cü dekabr günü Əngliyə paytaxtı Londonda başlangan. Məzgur siyasi hərbi ittifakının bu növətlik başlıqla yığını onun kurulğanlıqının 70 yıllıqıqa doğru gəlgən. Şu münasibət bilən, məzgur təşkilatıqa əza 29 dövlətinin rəhbərləri bu qədim Londonda, yəni onun 70 yıllıqını təbrikləyən. Fransiya agentliğinin xəbərdə qeyd qılınışca, 4-cü dekabr günü Şimali Atlantik Əhdi Təşkilatının axırlaşqan başlıqla yığınının bayanatı da Xitay məsələsi alahidi tılğı elinib, məzgur təşkilatqa əza dövlətlərinin Xitayqa ortaq taqabıl turuş kerekliki təkdilinib, Xitayının zor yivatqan təsiri və xəliqara siyasətləri həm pürsət, həm xırs elib kelivatqanlıqını, bununqa qarşı bir ittifak süpütüdə tən taqabıl turuş kereklikini tələb qılğan. Xitayının tor sürətiga alaqadar 5G texnologiyasını mı tılğı elinib, Şimali Atlantik Əhdi Təşkilatıqa əza və onunqa şerik dövlətlərinin 5G texnologiyasigi köçüşdə bexətər və uçuq aşkarı sistemlada işənç bağlışı kerekliki təkdiləngən. İlgiri Prezident Trump bilən Şimali Atlantik Əhdi Təşkilatının Avropadakı əzaları oturusu da 5G texnologiyasigi köçüşke Xitayını qatnaşdırış məsirisi zor ixtilab pəyda qılğan. Germaniyanın 5G texnologiyasigi köçüşdə onun ul əslihələrgə Huawei şirkətinin üskünlərini işiltiş fikri Prezident Trumpın qatlı qarşılığı uçurab gəlgən. Xitayının alahidi qısım saxçıları Serbiyada Serbiya terorizmiga qarşı alahidi qısım saxçıları və addi saxçılar bilən ortaq məşq elib barğan. Bu bolsa Xitay saxçılarının Avropadakı tunci məşqi hesablandı. Bu məşq Serbiya paytaxtı Belqradın sırtığı caylaşqan Xitayının egilikidiki bir tömür zavodda elib berilgan ikən. Serbiya paytaxtıga 60 km keldigan Smederevo şəhərində elib berilgan məşqdə iki dövlət saxçıları zavoddakı görəgə elingan adamlarını qutquzuş üçün zavodqa besib giriş hərəkəti elib barğan. Bu məşq 3 dana tikuçar, 20 dana ok ötməs maşina, avtomatik qurallar və məşq qol bombaları işitilgənkən. Serbiyanın İçki İşlər Ministri Nedoçsa Stefabovikinin bildirişçə, dövləti kəlgüsüdə Xitayının qanun qoğdaş orqanları bilən həmkarlışını küçə etmək çikən. Məşqqa Xitayının Xinan ölkəsindən 180 nəfər alahidi qısım saxçıları qatnaşqan. Məşq elib berilgan tömür zavodu bolsa 2016-cı yılda Xitayının Xestel şirkəti tərəfindən setib elingan. Zavoddakı işləmçilərin köpüncüsü Xitay ikənligi məlum bolğan. Rusiya Prezidenti Vladimir Putin, Amerika Qoşma Ştatlarının alam boşluğunu hərbi hərəkətlərinin aldınqı frontu qılışını planlavatqanlığını əskertdi. Rusiya Prezidenti Vladimir Putin, Soçi'de ötküzülgən Rusiya Deniz Armiyasını küçləndürüşki münasibətliki yığındaki sözü də, alam boşluğunda hərbi hərəkət elib berişi dair tırışçanlıqla doğrusu da toxtulub, çoğun dövlətlərinin aktiv halətdə zamanıvi əskeri alam boşluq sistemlerinin tərəqi qılırganlıqını və texniklik alahidliklerini zamanıvilaşdırganlıqını, şundaqla Amerika Qoşma Ştatlarının alam boşluğunda hərbi hərəkət elib berişini planlavatqanlığını qeyd qılğan. Rusiyanın alam boşluğunun qurallandırılışıqa qarşı ikənliğini təkdiləyən Putin, sözü də yenə armiyani elektronluq sistemlerini ilğarlaşdırışıqa çağırdı. Xəbərlərimizin kökünün Allah'a rəhmət. Görüşkü ki, aman bununla. Xeyr-xoş, Allah'a amanət.